Hər kədər depressiya deyil, lakin uzun müddətli düzəlməyən əhval artıq narahat olmaq üçün əsasdır. Bu ciddi psixoloji problemlərin xəbərçisidir. Bu sözləri klinik psixoloq uzman Aysel Qarayeva STV xəbərə verdiyi müsahibədə deyib. Bütün duyğular içimizdə olduğu kimi kədər də onlardan biridir və içimizdə bəlli bir müddətdə ortaya çıxma və qalma müddəti olur. Amma depressiya belə deyil. Daha uzun müddətli bizlə bərabər olur və bu bəzən də çox daha uzun çəkə bilir əgər doğru bir şəkildə müdaxilə olunmazsa. Depressiv bir insan özünü daha çox kədərli, yataqdan qalxmama, çox yatma kimi hallarla müşahidə etsə də, bunun yanı sıra yeməkdən kəsilmə və ya iştah problemindən yanı sıra çox iştahın artması və çox yemə kimi hallarla da özünü göstərə bilir. Bunun yanı sıra depressiv olan bir insan xaricən çox xoşbəxt görünə bilər. Bu mümkün olur. Yəni depressiv olan hallarını gizlədir. Daha çox amma sosial işə çəkinmə görünür. Yəni sosial olaraq özünü təcrid edib, daha çox özünə qapanma, durmadan yatış halında zaten olma, evdən məcbur olmadıqca çıxmama və daha çox sadəcə yataqda və evdə zaman keçirtmə. Bu zamanda daha çox etdiyi səhvlər, depressiv düşüncələr haqqında daha çox düşünür. Mən bacarıqsızam, mən heç nə edə bilmirəm, mən zaten bunu bacarmayacağam, nəyi bacarıram ki, kimi bir çox düşüncələri zehnindən keçir. Amma reallıq olaraq belə deyil təbii ki, hər birimizin bacara bildiklərimiz və bacara bilmədiyimiz şeylər var. Aysel Qarayeva eyni zamanda depressiyanın müalicə üsulları haqqında da danışıb. Amma doğru dəstək almaq bunun öhdəsindən gəlməyin ən böyük göstəricilərindən biridir ki, doğru dəstək alaraq bunun öhdəsindən ən sağlam bir şəkildə gələrək bu prosesi ən sağlam bir şəkildə sonlandırmaq mümkün olur. Ancaq dəstək almağa bir insan fürsətçi olmursa, yəni buna maddi olaraq gücü çatmırsa, bu zaman daha çox aktiv həyata qoşulma, daha çox istəməsə belə bu sosial mühitin içində olmaq və hər hansı bir hobilərlə aktiv həyatdan daha çox məşğul olmaq ona daha yaxşı gələcək olan hallardan biridir. Amma təbii ki, bununla çözüləcək, depressiv haldan çıxacaq deyə bir şey çox %100 real olmur. Bu zaman bizim doğru dəstəyə ehtiyacımız olur ki, özümüzün doğru yolumuzu tapaq. Çünki bir başqasının doğru yolu bəzən bizə uyğun olmaya bilir. Bu başqasına aid olan bir geyimi üstümüzə giymək kimidir. Halbuki bizim zövqümüzə uyğun olmaya bilər, bizim istəklərimizi qarşılamaya bilər, bizim bədənimizə də uyğun olmaya bilər. Ona görə öz doğru yolumuzu tapmaq, yəni başqasından eşitdiyimiz yollardan daha çox öz doğrumuzu tapmaq üçün bizim bu zaman dəstək çox önəmlidir. Xatırladaq ki, Azərbaycanda depressiya ilə bağlı dəqiq statistik məlumatlar məhduddur. Lakin Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına əsasən aşağı gəlirli ölkələrdə zehni sağlamlıq xidmətlərinə çıxış məhdud olduğundan depressiya və digər zehni sağlamlıq problemləri daha çox yayılmışdır.